alın yazısı deyə bir şey yoxdur. Cəmaat arasında yayılmış bu söz tamamilə yanlışdır. Bismillahirrahmanirrahim. Bu video çarxıda nəzərinizə çatdırırıq ki, alın yazısı var ya yox, nə qədər bu söz doğrudur. Flankəsin başına bir hadisə gəlir, deyirlər, alın yazısında yazılıb deyə, ona görə belə olub. Və cəmaat da bunu normal qarşılayır. Və demək olar ki, cəmaatın 90% bunu qəbul edib və bu təfəkkürlə, anlamla yaşayır. 1. Bəli, alın yazısı yoxdur. Allah Taala bütün elmlərə malikdir. Bütün elmləri bilir. Allahın elmi sonsuzdur. Və Allah bilir ki, biz hansı addımı atarıq, nə eləyərik, hara gedərik, nə addım atarıq və s. Amma bu demək deyil ki, Allah hər şeyi əvvəldən yazıb bizim üçün və biz ona uyğun hərəkət edirik. 2. İnsanın başına gələn hadisələr onun əməlinə bağlıdır. İnsan kiminsə əlini tutur, kiməsə yaxşılıq edir, Allah da onun mükafatını verir. İnsan kiməsə pislik edir, Allah da etdiyi pisliyə görə onu cəzalandırır. Bəs alın yazısı deyə bir şey yoxdur. İnsanın başına gələn hadisələr onun əməlinə görədir. 3. Əgər belə olsaydı, deməli, nəuzu billah, Allah ədalətsizdir. Allah ədalətlidir. Allah öz bəndələrinin ixtiyarına qoyub həyatı, seçimi, ki hansı addımı atsın, hansını atmasın. Allah bizim öhdəmizə buraxıb, namaz qılaq, oruç tutaq, hicab bağlayaq, kimsə günah yolda olsun, şərabxorluq eləsin, narkomaniya ilə məşğul olsun. Bu bəndələrin öz öhdəsinə buraxılıb. 4. Bu söz insanın inkişafının qarşısını alır. İnsan düşünür ki, bəli, mənim alın yazımda yazılıb deyə, mən bu cürdə yaşayıram, onsuz da mənim heç bir fərqi yoxdur. Allah onsuz da yazdığını yazıb. Bu cəmiyyətin, insanların geri getməsinə səbəb olur. İnkişafın qarşısını alır. Amma insan deyir ki, bəli, Allah da mənə kömək eləyər, Allaha təvəkkül edirəm, başlayır hərəkət eləməyə, iş görməyə, xidmət eləməyə, özünü dəyişdirməyə. 5. Allah Taala Müddəssir surəsində 42-43-cü ayələrdə buyurur, biz insanların qismətini öz sayəsinə buraxdıq. Bu da Quran ayəsidir. Allah Taala deyir ki, qismət deyiləsi bir şey yoxdur. Qismət, alın yazısı insanların öz öhdəsinə mən buraxmışam. Özü seçim eləyə bilər. 6. Başqa bir Quran ayəsində Allah Taala buyurur ki, biz insanlara neməti, həqiqəti göstəririk. Bəziləri şükür eləyər, doğru yola gələr, bəziləri isə inkar eləyər, kafir olar, azmış şəxslərdən olar. Bəs burada da Allah Taala deyir ki, mən nemətləri qərar verdim, doğru yolu göstərdim. İstəyən hidayət olar, istəyən isə zəlalətə düçar olar. 7. Allahın bütün elmləri bilməsi və hətta bizim həyatımızı bilməsi bizim həyatımızda bir dəyişiklik yaratmır. Bayaq da qeyd etdik. Alın yazısı deyiləsi bir şey yoxdur. Belə bir şey var ki, bəli, Allah Taala hər şeyi bilir. Ki biz hansı addımı atarıq. Allahın bizim həyatımızı bilməsi bizim həyatımızda heç bir dəyişiklik yaratmır. Valideyn ana bilir ki, oğlu yaxşı olar, pis olar, oğlunun filan boşluqları var, qızı filan işlərlə məşğuldur və s. Bu, onun qızının, oğlunun həyatında bir şey dəyişiklik yaradır. Xeyr, əsla. 8. Başqa bir Quran ayəsində Allah Taala buyurur, sizin başınıza gələn hadisələr, bəlalar, imtihanlar sizin əməlinizə görədir. Bəzən xəstəliklə, bəzən var dövlətlə, bəzən övladla. Bəs bizim əməlimizə bağlıdır. Yaxşı əməl eləyəndə mükafat alırıq. Pis əməl eləyəndə onun cəzasını görürük. İstər ailədə, istər valideynə qarşı, istər dosta qarşı, istər sosial şəbəkədə. Sosial şəbəkədə bəziləri bəzilərinin rəyində təhqir eləyir, söyür, haqqına girir və çoxları dezinformasiya, fake xəbərlərə inanaraq bir millətin, bir xalqın, bir ölkənin, bir cəmiyyətin, bir ailənin haqqına girir. Bu əməlləri elədiyinə görə həyatında problem yaşayır. 9. Allah Taala özü buyurur ki, o şəxs ki intihar eləyə, onun yeri cəhənnəmdir. Allah Taala
intihar edənin yerini cəhənnəm qərar verib. Necə Allah da onun əvvəldən yazır ki, bəli, bunun yeri cəhənnəm olacaq. O özü seçim edir ki, bəli, mən həyatı davam edə bilmirəm filan problemlərə, səbəblərə görə özümü öldürürəm. Bunu Allah yazım onun üçün, ya bunun öz ağlının, zehninin məhsuludur. Və 10-cu məsələ də sosial şəbəkədə həyatda baş verən, üzr istəyirəm, əxlaqsızlardır. Bir şəxs qısa geyinir, zina edir, günahlarla məşğuldur. İki övladı var, gedir başqa kişilərlə münasibət qurur. Bunun alın yazısında yazılıb, ya bunun öz şəhvət problemidir, insaniyyət problemidir, qeyrət, namus məsələsidir bunlar. Cəmiyyətdə fəsad törədir, bir şov yaradır, bir əxlaqsız kanal açır, şəbəkə açır və cəmaatı fəsada, fitnəyə dəvət edir. Bu onun alın yazısında yazılıb, ya bunun öz əməllərinə görədir, öz düşüncəsidir. İnsaniyyəti, doğru, düzgün həyatı seçmir, şeytanı, nəfsanı, pis həyatı seçir. Bu onun öz beyninin məhsuludur. Allaha heç bir adiyyatı yoxdur. Bəli, əzizlər, dediyimiz kimi bu məsələ Azərbaycanda və digər müsəlman ölkələrində çox yayılıb. Çoxları elə bilir ki, bəli, mən nə iş görürəm? Alın yazımda yazılıb, Allah bunu eləyir. Xeyr, əsla belə deyil. İnşallah gələcəkdə qismət haqqında da postumuz olacaq. Fikirlərinizi və bu barədə rəylərinizi aşağıda qeyd eləyə bilərsiniz. Ya Əli, Allah amanında. Zehninizdə olan suallara cavab, həyatda istiqamət, ailədə yaşam tərzini bilmək istəyirsinizsə, qeyd olunan kanallara abunə olun.